Azerbaycan Tıp Üniversitesi'nin Tedris Cerrahi Klinikası'nın koronavirüse yoluxmuş şöbə müdürü Cavid Paşayevin vəziyyəti ağırdır. Bunu Modern Aza açıqlamasında xəstənin müalicə olunduğu Mərkəzi Gömrük Hospitalının elmi, təcrübi və tədris mərkəzinin rəisi deputat Rəşad Mahmudov bildirib. Rəşad Mahmudov təəssüflə qeyd edib ki, xəstəliyin dinamikası mənfiyə doğru gedir. Buna baxmayaraq, bütün lazımı tədbirlər görülür. Cavid Paşayevin ECMO cihazına qoşulması müzakirə edilir. Vəziyyətdən asılı olaraq, xəstənin cihaza qoşulmasına bu gün qərar veriləcək.